Hörmətli müəllimlər, əziz valideynlər və dəyərli təhsil ictimaiyyəti. Hər birinizi yeni təhsil ilinin başlanması münasibəti ilə təbrik edir. Yeni tədris ilində yeni uğurlara imza atmanızı arzulayıram. Bu videonu yayımlamaqda məqsədimiz Çınar yayımlarına məxsus MTƏ nişanı adı altında çap olunmuş saxta məhsullar barədə sizi məlumatlandırmaqdır. Bildiyimiz kimi piratçılıq, sahibkara, müəllifə, ölkə iqtisadiyyatına, şagirdlərimizin sağlamlığına, təhsilimizin inkişafına ciddi zərbələr vurur. Hər nə qədər hüquq mühafizə orqanları bu məsələdə qətiyyətli mövqe tutsalar da, bəzən işbazlar yenə də öz mənfur planlarını həyata keçirməyə nail olurlar. Bu yaxınlarda hüquq mühafizə orqanlarının operativ işi və təqdim olunan sayğılığın nəticəsində ölkəmizdə fəaliyyət göstərən bir çox nəşriyyata, o cümlədən Çınar yayımlarına məxsus olan kitabları qeyri-qanuni yollarla çoxaldıran şəxslər saxlanılmışdır. Şirkətimiz müştərilərdə aldadılma və keyfiyyətsiz vəsaitlərlə təmin olunma kimi halları ortadan qaldırmaq üçün üzərində seriya nömrəsi olan holoqramlardan kitablarımızda istifadə edilmişdir. Üzərində holoqram olmayan kitablar pirat hesab olunur. Xahiş edirik ki, kitablarımızı əldə edərkən Çınar MTƏ nişanına və holoqrama diqqət edəsiniz. Nəzərə alın ki, holoqramsız kitab almaq sizlər üçün gecə-gündüz səylə çalışıb, əl əməyi, göz nurunu ortaya qoyan fədakar komandamıza qarşı ən böyük zərbədir. Sizlərdən bir müəllif olaraq xahiş edirəm ki, orijinal, holoqramlı kitablar alaraq komandamıza dəstək olasınız. Bu dəyərli vaxtınızı mənə ayırdığınız üçün sizə öz dərin təşəkkürümü bildirirəm.